Tarix İnstitutu və Asan Radio təqdim edir. Azərbaycan tarixi. Bugün 101 illiyini qeyd etdiyimiz həmin tarixi gündür. 1918-ci il, sentyabr ayının 15-də Bakı şəhərinin işğalçı qüvvələrdən azad edilməsi ilə Azərbaycan-Türkiyə hərbi qardaşlığının və Azərbaycanın müstəqilliyi tarixinə yeni bir səhifə yazıldı. 1918-ci il, iyul ayının sonunda Bakıda hakimiyyəti ələ keçirmiş SR Menşevik və Daşnaqlar Qafqaz İslam ordusunun müzəffər yürüşünün qarşısını alması üçün çox ciddi tədbirlərə əl atmışdılar. Səbəb isə Azərbaycan nefti və Xəzər hövzəsi idi. SR Menşevik qüvvələri İngiliz hərbi qüvvələrini Bakıya dəvət etsələr də, Türk-Azərbaycan hərbi qüvvələrinin uğurlu hücumunun qarşısını ala bilmədilər. Tarixçi alim Mehman Süleymanov deyir ki, Bakı şəhərinin azad edilməsi üçün Qafqaz İslam Ordusu qüvvələrinin, onun tərkibində olan Azərbaycan milli hərbi qüvvələrinin və Azərbaycanın müxtəlif bölgələrində toplanmış olan könlü dəstələrin qətiyyətli son hücumu 1918-ci il sentyabr ayının 14-də başladı. Bu hücum kifayət qədər dəqiqliklə planlaşdırılmışdır və bu hücumun planının hazırlanmasında şəxsən Əlağa Şıxlınski və Nuru Başa iştirak edildi və onların hazırladığı döyüş planı əslində döyüşün uğurla nəticələnməsi üçün real bir zəmin baza yaradı. Qüvvələrin düzgün qruplaşdırılmasının, onların düzgün yerləşdirilməsinin nəticəsi üçün 1918-ci il sentyabr ayının 14-də keçən gecə saat 2-3 radələrində başlanan hücum əslində həmin gün, gündüz səhərə yaxın Bakı şəhərinin taleyinin həll edilməsində imkan verir. Yəni, çox sürətlə həyata keçirilən hücum nəticəsində, qısa müddət ərzində Qurd Qapısı yüksəkliklərində yerləşən bütün düşmən müdafiə səngərlərini almaq mümkün oldu və bununla da demək olar ki, düşmənin müqavimətini sındırmaq və onun iradəsini qırmaq mümkün oldu. Elə sentyabr ayının 14-də Bakı şəhərində köç salmış olan yad qüvvələr artıq Bakı şəhərinə qaçmağa başladılar, Bakı şəhərini təhvil verməyə razı oldular. 1918-ci il sentyabr ayının 16-sında Bakının Yasamal kəndi yaxınlığında qalib Türk-Azərbaycan hərbi qüvvələrinin paradı təşkil olundu. Nuru Paşa və Əliağa Şıxlinskidən başqa bu paradda Bakıya qədər uzanan müzəffər yürüşdə böyük xidmətləri olan Türk və Azərbaycan zabitləri, əskərlər, Azərbaycan hökumətinin nümayəndələri də iştirak edirdilər. Bu paraddan sonra qalib ordu və onun rəhbərliyi Bakı şəhərinə daxil oldu və şəhər sakinləri onları sonsuz sevinç və minnətdarlıqla qarşıladılar. Layihənin ideya müəllifi və prodüseri Emin Musavi, mətn hazırladı Aida Eyvazlı, montaj Zamiq Babayev, səsləndirdi İlkin Kərimov. Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.